Muhasiba tutotu təşkilatın aktiv, öhdəlik, kapital, gəlir və xərclər haqqında bütün məlumatları tam, fasiləsiz və sənədlərlə rəsmiləşdirilmiş qaydada dəyər ifadəsi ilə qeydə alan və ümumiləşdirən bir sistemdir. Və ya başqa bir təriflə mövzuya yanaşsaq, muhasiba tutotu müəssisə, təşkilat və ya qurumlarda baş verən iqtisadi hadisələrin müəyyən edilməsi, qeydiyyatının aparılması və nəticələrin müvafiq istifadəçilərlə bölüşdürülməsi sistemidir. Tərifdə ifadə etdiyimiz müəssisə, təşkilat, qurum dedikdə muhasiba tutotunda 3 fərqli hissəyə bölünür. Bunlar birincisi kommersiya təşkilatlarıdır, ikincisi büdcə təşkilatları, üçüncüsü isə qeyri-hökumət təşkilatları nəzərdə tutulur. Tərifdə ifadə edilən iqtisadi hadisə müəssisənin resurslarının hər hansı bir dəyişikliyinin ortaya çıxması və ya pul ilə ölçülə bilən əməliyyat və ya fəaliyyətlərin həyata keçirilməsidir. Tərifdə həmçinin qeyd etdiyimiz qeydiyyat isə uçot və müvafiq ikili qeydiyyatın aparılmasıdır. Bu qeydiyyat muhasiba uçotunda debet və kredit tərəflərinin qeydiyyatı kimi nəzərdə tutulur. Nəticələrin hazırlanaraq müvafiq istifadəçilərə çatdırılması dedikdə isə muhasiba tutotundakı nəticələr maliyyə hesabatları nəzərdə tutulur və bu müvafiq istifadəçilərə çatdırılmasıdır. Muhasiba tutotu bir məlumat sistemi kimi ifadə edilə bilər. Müvafiq istifadəçilər dedikdə isə daxili və xarici istifadəçilər, məsələn, dövlət, vergi qurumları, şirkət rəhbərləri, idarə heyəti, investorlar, banklar və s. nəzərdə tutulur.